Sən mənim köçümdə çarpan ürəksən, mən sənin köçündə kiçik bir zərrə. Azərbaycan Gənclər Fondunun təşkilatçılığı ilə Xocalı Ədalət Kampaniyası çərçivəsində Ağrı Gecəsi adlı tədbir keçirildi. Tədbirdə İdarə Əliyev Fondunun vitse-prezidenti, Xocalı Ədalət Kampaniyasının təşəbbüskarı Leyla Əliyeva, Prezident Administrasiyasının Gənclər Siyasəti və İdman Məsələləri Şöbəsinin müdiri, birinci vitse-prezidentin köməkçisi Yusif Məmmədəliyev, Qaçqın və Məcburi Köçkünlərlə İş üzrə Dövlət Komitəsinin sədri Rövşən Rzayev və gənclər iştirak etdi. Mərasimdə çıxış edən Azərbaycan Gənclər Fondunun icraçı direktoru Fərid Cəfərov bildirdi ki, Xocalı soyqırımı soydaşlarımıza qarşı törədilən bəşəri cinayət 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə erməni silahlı dəstələri Xocalı şəhərini zəbt edərək orada yaşayan din soydaşlarımıza divan tutdular. Bu soyqırım nəticəsində 613 din sakin həyatını itirdi. Onlardan 63 uşaq, 106 qadın, 70-i qoca idi. 150 nəfərin itkin düşdüyü soyqırım bəşəriyyətin ən qəddar cinayətlərindəndir. Qaçqın və Məcburi Köçkünlərlə İş üzrə Dövlət Komitəsinin sədri müavini Fuad Hüseynov qeyd etdi ki, Xocalı soyqırımı tarixi qan yaddaşımızdır. Xocalıda din soydaşlarımıza qarşı misli görünməmiş vəhşiliyə imza atılıb. Yüzlərlə soydaşımız erməni silahlı qüvvələri tərəfindən amansızlıqla qətlə yetirilib. Biz bu terror aktını beynəlxalq aləmdə təbliğ etməli və bu istiqamətdə səylərimizi daha da gücləndirməliyik. Xocalı soyqırımı haqqında məqamların yer aldığı tədbirdə tanınmış jurnalist Ariya Qutun müəllifi olduğu Ağrı Gecəsi adlı kitabı təqdim olundu. Bu kitabın ən əsas məqsədi o idi ki, biz bunu yazanda biz yalnız tarixi faktlara deyil, eyni zamanda şahidlərin dediklərinə qulaq asırdıq. Və faktiki olaraq bizdə orada 2-3 saatlıq, yəni faktomlar ki, hər bir şahidlə 2-3 saatlıq söhbətimiz oldu. Və belə kitab ortaya çıxdı və mən çox şadam ki, bu kitab bugün Azərbaycan mass mediasına, Azərbaycan dilində gəlib çıxıb ortaya. Bu kitabı İsrail'də biz çap etdik, Rus dilində, İngiliz dilində, sonra İtalyan dilində çıxdı, sağ olsun. Yəni burada bir daha deyirəm, təşəkkür edirəm, bu mənim üçün də sizi qədər ağır gündür.